Salam əziz və hörmətli kanal izləyicilərimiz, xoş gördük sizləri, salamlayıram. Bugün sizlərə Xırdalan şəhərindən 8 mərtəbəli apartman binanın 8-ci mərtəbəsində yerləşən 35 kvadrat iki otaqlı düzəlmə mənzil çəkib təqdim etməyə gəlmişik. Çəkilişə başladıq mənzilin qonaq otağından, hörmətli izləyicilər, görürsünüz belə bir qonaq otağı var. Döşəmə hissəsi laminatdır. Tavanı belə fiqurlu alçıbandır, lüstr var, qalacaq. Kombi radiatorlar aparatı quraşdırılıb hazır vəziyyətdədir. Kondisioner də var, o da qalacaq mənzildə. Buradan keçirik, belə bir eyvanı var, hörmətli izləyicilər, görürsünüz. Geniş bir eyvanı var. Bütün kommunal xəttlər mövcuddur. Kombinin aparatı da qoyulub. Burada isti poldu görürsünüz, kollektor da var. Burada da belə cam balkon yığılıb. Balkonda baxışı da Sumqayıt yoluna baxır, görürsünüz. Zömrəli məktəbə, marşrut dayanacağına yaxın bir yerdə yerləşir. Burada, hörmətli izləyicilər, dəhliz hissəsidir, görürsünüz. Dəhlizi də belə döşəməsi metaldır. Belə bir dəhliz hissəsi var. Dəhlizdə girişdə mətbəx yığılıb, bax. Təqdim edirəm sizə. Görürsünüz, belə bir mətbəx mebeli də var. İnternet xətti də mövcuddur, modem də var. Buradan da sol tərəfdə isə sanitar qovşaq yerləşir. Aksesuarlar da qurulub, hazır bir vəziyyətdədir, hörmətli izləyicilər. Onu vurğulamaq istəyirəm ki, mənzilimiz çıxarışlı mənzildir, çıxarışlı əldədir, hazır vəziyyətdədir. Yəni alıb kirayə vermək üçün və yaxud da gənc ailənin yaşamaq üçün normaldır. Qiyməti də 66 min manat, real alıcıya cüzi endirim olacaq. Bu qədər sağ olun, var olun. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın.